Hər vaxtınız xeyir, real intervyudaсыз. 44 gün davam edən Vətən müharibəsində qələbəmizi şərtləndirən səbəblərdən biri də təbii ki, ordu quruculuğunda atılan müsbət addımlar idi. İlk dəfə olaraq silahlı qüvələr gününü qalıb ordu kimi qeyd etməyimiz də elə bu baxımdan təsadüfi deyil. Prezident Ötən gün bəyan edib ki, hərbi gücümüzü daha da artıracağıq. Təbii ki, bu məsələləri müzakirə edəcəyik. Studiyamızın qonağı hərbi ekspert Ədalət Verdiyevdir. Hoş gördü, gördük Ədalət müəllim. Hoş gördük sən Ayxan xan. Ədalat mənim ə, öncə bu müasir ordu quruculuğunda atılan addımlardan danışmaq istəyirdim. Yeni mərhələyə həqiqətən qoyacağıq. Otən gün bunu prezident də bəyan elədi. Ə, ümumiyyətlə biz bu hansı imkanlardan yararlanacağıq bu sahədə. Daha əvvəl ölkə prezidentinin türk ordu modelinə keçid barədə anonslarını hər birimiz eşitmişdik. Son dəfə hərbiçilərlə görüşdə Cənal prezidentin bu mövzuya təkrarən qayıtması artıq bizə bu sahədə baş verə biləcək və atılacaq addımların konturlarını cızmağa imkan verir. Nəzərə alsaq ki, biz Ermənistanı müharibədə, bu vətən müharibəsində məğlub edib kapitulyasiyə imza attdırmağımıza baxmayaraq, bu coğrafiyada təhdidlərin ən qısa müddətdə və ya da yaxın perspektivdə aradan qalxacağına dair heç bir zəmanətimiz yoxdur. İstənilən halda bu zəmanət olmuş ola bil olsa belə Azərbaycan regionun ən güclü dövləti titulunu qorumağa borcludur. Bunu bizim e, həm doktrinamız tələb elir, yəni biz ərazilərimizin müdafiə və təhlükəsizliyini təmin etmək üçün heç bir qənayətə yol verməmişik. Bu prezidentin də çıxışından belə məlum oldu ki, bu gələcəkdə də verməyəcəyik. Nələr gözlənilir? 1. NATO modelinə keçidlə bərabər həm də ordunun ştat strukturunun genişləndirilməsi. Bu Ermənistana böyük iqtisadi itkilər vəd edən bir açıqlamadır. Yəni Ermənistan əgər bu gün səsləndirdiyi fikirlərin heç olmasa altını 5% doldurmaq istəyirsə, heç olmasa bu sayı bizim yaradacağımız belə deyə struktur sayına uyğun bir ordu saxlamaq məcburiyyətindədir. Halbuki bugünkü gün Ermənistan sərhəddə əskərimizin bərkdən səsi çıxan kimi tez Rusiyanı dəvət eləyir, atəti Fransanı dünyada tuariqlərdən tutmuş kime zəng eləyə bilirsə hamısını Azərbaycan-Ermənistan sərhədinə dəvət eləyir. Halbuki o sərhədlərin delimitasiyasına başlamaqla bu proseslər bitə bilər. Bizim kimsənin ərazisində nə gözümüz yoxdur, nə Ermənistan ərazisində hərbi hədəflərimiz yoxdur, amma ərazilərimizin də bir qarışını belə deyək, işğalçı ölkəyə təkrar güzəştə getmək kimi də niyyətimiz yoxdur. Niyyətimiz şəffaf və qətidir. Silahlanmaya gəldikdə baş verən son günlərdəki proseslər, imzalanan sənədlər, Türkiyə, Pakistan və digər tərəfdaşlarımızla olan intensiv görüşmələr. Eee, onu deməyə əsas verir ki, Azərbaycan müdafiə sənayesini eee öz ərazimizdə birgə istehsal hesabına daha da inkişaf etdirmək haqqında ciddi planlara malikdir planların bir hissəsinə ehtimal etməyə e, belə deyək ki, görüntülərdən, yəni ən azından vizual görüntülərdən ehtimal etmək mümkündür. Məsələn, biz Bayraqlar şirkətinin artıq Qaraqabğda e, hansısa bir məhsulunun istehsalı ilə kimsədə e, şübhələr qalmadı. Yəni Səlcuq bayraqlarının, ardından Haluq bayraqlarının Qaraqabğ ordeni ilə təltif olunması, e, Aselsan şirkətinin daha əvvəllərdən Bakıda ofisi olsa da bu dəfə cənab prezident tərəfindən qəbul edilməsi sadəcə görüşmək üçün deyildi ki bu qəbullər. Bu qəbullar hansısa mühüm bir addımların, e, belə deyək, ilkin işarələrini bizə verirdi. Asosan şirkətinin hazırda imkanları çox genişdir. Azərbaycan bu şirkətin istifadə istehsal etdiyi həm hava hücumundan müdafiə sistemlərini, həm idarə olunan sursatlarını, həm sursatların idarə olunmasında e, e, istifadə olunan texniki avadanlıqların ən ciddi istehsalçılarından biridir e, və rabitə vasitələrinə də bura əlavə etməliyik hansılardan ki, biz artıq illərdir istifadə edirik. Müharibədə bu rabitə vasitələri idarəetmənin ana materialıdır, ana bazasını təşkil edir. Yəni radiostansiyalar bir-birilə danışmalıdır. Yəni dırnaq arasına belə deyə bilsək, yəni eyni dildə danışmalıdır. Məsələn, əvvəllər olurdu ki, bir radiostansiya 90-cı illərdə Rusiyanın idi, biri İsrailin idi, biri Türkiyənin. Bunlar bir-birilə əlaqə qurması mümkün deyildi. Yəni eyni dalğada fəaliyyət göstərmirdi. İndi bu proseslər artıq daha üst bir səviyyə çıxaraq həm də danışıqların şifrələnmiş bir formada idarə etməsini Aselsan bizə təqdim edir. Pakistanla kifayət qədər ciddi əlaqələrimiz var. Pakistanın mina təmizləmə proseslərinə digər tərəfdaşlarımız kimi qatılacağını dünən cənab nazir sizin studiyadan, sizin ekranlarınızdan bəyan etdi. Hələ. Çox önəmli bir məsələdir. Pakistanla bizim e, Türkiyənin Azərbaycan ərazisində birgə hərbi təlimlərin, həm də xüsusi təyinatların təlimlərinin keçirməsi Ermənistanın bəlli bir dairələrinin uzun müddət yoxsunluğunu qaçıracaq. Çünki həm Pakistan, həm Türkiyə, həm Azərbaycan sırf müharibələrdə sözünü demiş və müharibələrin taleyində dəyişikliklər etmiş bir qüvvələrdir. Onların birgə təlimlərinin, birgə təcrübə mübadiləsinin Ermənistan üçün nələr vəd etdiyini güman etmək çətin deyil. Üçüncü bir tərəfdən ordumuzda o türk modelinə keçidlə bağlı artıq proseslər başlayıb. Hı -hı. Bunu mən daha əvvəllər də siqnallarını ehtimal olaraq səsləndirmişdim. Artıq bu rəssimlərimiz tərəfindən də təsdiqlənir. Güman eləyirəm ki, Azərbaycan yaxın belə deyək 30 ildə Ermənistanın sadəcə hərbi büdcəsinə yönəlik addımlar atmasına vadar edəcək. Yəni Ermənistan bütün güc və potensialını Azərbaycanın arxasınca potensial artırmağa istifadə etməyə məcbur ediləcək. Bu da Ermənistan üçün sərf edilən bir addım deyil. Çünki onsuz da ordusuna 4 milyarda yaxın e, zirehli texnika, aviasiya və digər avadanlıqlarla itirilməsi ilə zərbə alan Ermənistan e, bunun yerini doldurmaqla həm də daha böyük, geniş miqyaslı bir Azərbaycan ordusu ilə ayaqlaşmağa məcbur qalacaq. Əgər ki, revanşist fikirlərdən əl çəkməyib sərhədlərin demarkasiyasını qoşuluq münasibətləri bu gün baş verən Kəlbəcərdəki təxribat hadisələrinə əl çəkməyə bəli. Ümid e, etlə bilmək istirdim e, yeni müttəfiqlərimiz ola bilərmi bu məsələlərdə? Biz niyə Macaristanla, İtaliya ilə, Ukrayna ilə əlaqələrimizi daha da inkişaf ettirməyə? Tür Türkiyə, Pakistanla, İsrail ilə bu bəlli idi və yaxud da Qatarla bizi ə yaxınlaşdırmağa mane olan səbəb varmı? Xeyr. Bizim BMT-də qəbul olunan qətnamələri veto qoyan qoşulmama hərəkətinin 120 ölkəsi var. Hər biri Azərbaycanın əksəriyyəti Azərbaycana dəstək ifadələri nümayiş etdirib bu müharibə dövründə. Müharibə dövründə Azərbaycanın haqq işini Azərbaycan ordusunu dəstəkləyən Azərbaycan rəhbərliyinə öz biz siyasi dəstəyini, mənəvi dəstəyini verən hər bir ölkə ilə Azərbaycan əməkdaşlıq etməyə hazırdır. Dünyanın zaten inkişafı bu əməkdaşlıqdan birgə istehsaldan keçir. Bu baxımdan biz nəinki sırf hərbi müdafiə sənayisi sahəsində, ümumiyyətlə Azərbaycan qonşu dövlətlərlə, qonşu olmayan dövlətlərlə şəffaf bir şəkildə istənilən sahədə əməkdaşlığa hazırdır. Hədarət müəllim, ümumiyyətlə Azərbaycandakı silahlardan belə deyək ki, Ermənistanda da var. Yəni hər iki ölkə Rusiyadan silah alır. Ümumiyyətlə bunun tətbiqində bəs fərqlər nədir? İnanın ki, mən son ıı, 8 ayda mindən çox müsahibə vermişəm. Bu sualı kimsə verməmişdi. Suala görə təşəkkür edirəm. Gözəl bir sualdır. Əlbəttə ki, bizim müharibəyə qədərki dövrdə Eyni silah təchizatları arasında Rusiyada önəmli bir yer tutub. Ermənistana da eyni silahları Rusiya vermişdi. Biz də onları vəsaitin ödənilərək aldı alırdıq. Yeri gəlmişdən zamanında ən böyük silah tədarükçümüz məhz Ermənistanın KOTMT-də olan tərəfdaşları, o cümlədən Rusiya olub. Amma Azərbaycanın həmin o KOTMT üzvləri ilə əməkdaşlığının yalnız bir ölkə ilə olan əməkdaşlığın miq miqyası Ermənistanın toplan KTMT ilə olan əməkdaşlıq hərbi əməkdaşlıq miqyasından daha böyük rəqəmə malik olub. Buna görə biz cənab prezident əvvəlcə deyirdi ki, biz Ermənistanı dalana tiprəmişik. -hə. Yəni dalandır, sənin tərəfdaşların mənimlə daha çox ƏMTƏ dövrüşünə malikdirsə, o zaman sən həqiqətən dalansan. Mən o başqa layihələri, infrastruktur, neft, qaz kənara qoyuram. Burda bilirsinizmi nə baş verdi? Biz eyni silahı almışıq, Ermənistana da verilib, fərq eləmir. Say baxımından ola bilsin ki, Ermənistanda Qara Bağ ərazisində istifadə edib bir az gizlətmələr mümkün idi. Biz bunu tanklarda gördük. Ermənistanın da 220 tankı olmalı idi. E, məlum müqavilə var bilirsiz, Avropada adi silahların məhdudlaşdırılmasına dair müqaviləyə görə hər iki ölkə 220 tanka malik olmalı idi. Halbuki Ermənistanın miqyası, coğrafi miqyası, sahəsi, əhalisi ilə bizim aramızda 3 dəfəlik bir fərq var. Haqsızlık buradan başlayırdı zaten. Amma nə baş verdi? Ermənistanın 400-ə yaxın tankı ancaq döyüş meydanında məhv etdik və ya qəynəmək götürdük. Görünür Ermənistan dünyanı illərdir aldadırdı və yaxud da dünya aldanmaq istəyirdi. Yəni o silahları sayan təşkilatlar hər il aktlar tərtib ediblər ki, bu silahlar məhz bu miqdardadır. Çünki heç bir Ermənistanı qınayan bəyanat hənəyə qədər rast gəlməmişik Əli. silah sayı baxımından. Azərbaycan bu barədə nə yaptı? Yadınızdadırsa 2010-cu ildən sonra Azərbaycan mümkün olan yeni silah sistemlərini əldə etməklə əlində olan silah sistemlərini modernləşdirilməsinə start verdi. Məsələn T-72 tankları Ermənistanda da var, amma standart versiyada. Rus necə verib belə də qalıb. Biz isə onları M3 versiyasında modernləşdirdik. Yəni eee amma Rusiyanın köməyi ilə deyil onun altincisidir. Biz onların modernləşdirməsində daha üstün texnologiyaya malik ölkələr, yəni tək tankları deyil də biz məsələn aviasiyanı da modernləşdirdik. Biz burada həm Belarus təcrübəsini, həm İsrail təcrübəsini, həm Türkiyə və sائر dövlətlərin Azərbaycan ərazisində modernləşdirməyə cəlb etdik. Həm burada öz mütəxəssislərimizi yetişdirdiyik bu sahədə onlarla birgə çalışdılar. Həm də silahlarımızı mövcud eyni silahı Ermənistanda olan analoqundan daha üstün bir səviyyəyə gətirdik. Məsələn, bir çox hərbçilər, o cümlədən pilotlar başqa xarici ölkələrdən də bizim Su-25-lərdən buraxılan idarə olunan yeni raketlərin, yeni tip idarə olunan raketlərin necə tətbiq olunduğu sualına hələ cavab tapa bilmirlər. Deyə bilərəm, yəni gizli bir şey yoxdur ki, Türkiyədən əldə etdiyimiz müəyyən planşetləri inteqrasiya etdik SU-27-yə və onların hədəfə idarə olunan raketlərin buraxmasını izlənməsini, tuşlanmasını bu planşetlər vasitəsilə təmin etdik. Digər bir məsələ, e, məsələn, e, dünya ölkələri arasında yalnız Türkiyə, Suriya və e, Liviya arasında pilotlu və pilotsuz vasitələrin qarşılıqlı şəkildə döyüşlərdə tətbiqini biz nümayəndə e, müşahidə etdi. Yadınızdadsa Suriyanın hava məkanı bağlı idi. Türkiyənin F16 qırıcıları Suriya məkanına girmədən raketləri Türkiyə ərazisindən buraxırdı. Suriyada uçan Türkiyənin başqa bir puası, məsələn, bayraqdar hə. həmin o raketi qəbul edirdi, hədəfə yönləndirirdi və nöqtə atışını təmin edirdi. Eyni fəaliyyətləri biz Qarabağda da təmin etdik. Bu da bizim Ermənlərlə say nisbətində daha az sursat istifadə etməklə daha ciddi nəticələr, daha çox hədəf zərərsizləşdirmək məqsədimizə nail olmağımıza gətirib çıxardı. Yəni müharibədə heç də çox sayda sursat atmaqla 10000 kvadrat kilometr ərazini azad etmək asan bir şey deyil. Burada hədəflər bəlli olmalıdır. Mülkə əhaliyə ziyan minimalaşmalıdır. Burada biz məsələn şanın barəsində nazirimizin dediklərini zaten əvvəlcə deyirdik ki, biz şüşəyə e, atmadıq. Yəni çalışdıq görə ziyan vurmayaq. Əməliyyatların formatı tam fərqli oldu. E, belə deyək, əskərlərimiz müxtəlif e, qoşun növlərindən yaradılan qruplaşmalar qarşılıqlı şəkildə, amma xüsusi təyinatlarımızın, Əli Yalın desək daha doğru olacaq. Yəni e, atıcı silahlar soyuq silah, bıçaq, süngü, bıçaq və az bir sayda tanka lehinə daşınan vasitə. Onlarla düşməni belə deyə şuşa kimi çətin bir iqlim, releyef şəraitində qısa bir müddətdə, təxminən 1-24 saat ərzində darmadağın etdilər. Nəticə itibarı ilə bu müharibə bir daha Azərbaycanın silah sistemlərinin imkanlarını silahlı qüvvələrimizin mənsub olan məğrur Azərbaycan əskərinin imkanları ilə inteqrasiya edib düşmənin başı üzərində xalqın prezidentinin dəstəyi ilə dəmir yumruğunu necə formalaşdırdığımızı əhyanə olaraq sübut etdi. Zaten danışmağa çox ehtiyac da yoxdur. Bəli. Baş verən hadisələr çox belə deyək, ətraflı şəkildə təsəvvür yaratmağa imkan verir. Mən hətta belə bir təklif də irəli sürdüm ki, Baharın 47-də anımı desək, payızın 47-də anımı desək və ya da Vətən müharibəsinin 47-ci günümü desək, belə bir layihə həyata keçirilməlidir. Dövlət rəsmi qurumları, müharibədə iştirak edənlər, hər biri müharibənin günlərinə aid, hansı gün, harda döyüşdülər, necə döyüşdülər, itkimiz nə oldu, qazancımız nə oldu, kimləri itirdik adı ilə, fəmiyası ilə və ya da heç olmasa sayı ilə o kronika nə təqdim etsinlər, mən onlarla tanış oluram. Bir kanalların biri ilə əməkdaşlıq edək ki, gözəl bir dünyaya çıxarılacaq bir film çəkək və qoy dünya bunu da bir neçə dildə, xüsusilə də ingilis, fransız, alman dillərində. Qoy dünya bizim əskərimizin Bilməyənlər də o imkanlarını vizual olaraq filmlər şəklində görsünlər. O video çarxlar da hansı günə aiddisə paylaşılan, həmin günlər üçün yerləşdirilsin. Gözəl hə. bir şey alınar. Çox sağ olun Ədalət müəllim. Gəldiyiniz studiyamıza və xoş hallarınıza cavablandırdınız. Ordu quruculuğunda atılan müsbət addımlardan və prezidentin bu sahəyə ayırdığı diqqətdən danışdıq. Qonağımız isə hərbi ekspert Ədalət Verdiyev idi.